Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Son dakika. Oktyabrın 24'ünde gün orta saatlerinde Ermenistan Silahlı Qüvvələrinin bölmeleri Sünük, Zəngilan yolu istiqamətindən bölmelerimizə hücum etməyə cəhd edib. Bu barədə Publika Azam Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, bölmelerimizin sərt müqaviməti ilə rastlaşan düşmən geri çəkilməyə məcbur edilib. Düşmən qüvvələrindən əsir götürülənlər var.